İstanbul Hospital'ın baş sponsorluğuyla Satılmış Ruhlar serialı başladı. Həkim bir dəqiqə gözləyin. Həyəcanlıyam. Çox qorxuram. Qorxma mələyim. Biz axı burdayıq, sənin yanındayıq. Bir də ki, axır ki, sarğılardan canın qutarır. Üzünü görəcək, gözəl üzünü sənin. Qurban olaram sənə, gözəl üzünə. Anam qurban olsun sənə. Şükür Allah. Allah dalı dualarım eşit dayı balam. Mənim balam üzümə qaytardı. Ana, əmim harda qaldı? Bəs demişdi gələcək axı. Həmin buradadır kızım, narahat olma. Yanındayım. Necəsən? Yaxşıyam. Heç belə gündə əmi səni tək buraxar mı? Mənim kızım tək deyil. Onun mənim kimi anası var. Sən tək deyilsin. Səni tək buraxmayacaq. Əməliyyat da uğurla keçib. Bundan sonra sənin üçün ayırdığı mənzildə qalacaqsan. Müalicə orada davam olunacaq.
Maşallah. Çok güzelsin. Mən səni təbrik edirəm. Əməliyyatın uğurlu keçdi. Artıq normal həyatına davam edə bilərsən. Amma müalicələrinə davam edəcək. Hamınız çox sağ olun. Çox əziyyət çəkdiniz. Siz də yanımdasınız, mənə bəs eləyir. Biz səni tək buraxmayacağıq, Mərək. Sən bizim yanımızda olacaqsın. Buna kimsə mane ola bilməz. Kızım, kurban olarım sen. Allah sen pis gözden, nefisten, pis insanlardan korusun balam. Bundan sonraki ömrüm hoşbaxt geçsin benim güzel kızım. Ne güzel olmuşsun. Anam kurban sen. Fərid. Başım açdığın oyunlara bax. Atam mən niyə tapmır axı? Yoxsa Fərid dediklərində haqlıydı? Atam həqiqətən cinayətkardı? Yox. Yox, bu ola bilməz. Mənim atam cinayətkar deyil. Mən buna inana bilmərəm. Kim var burada? Kömək edin! Səsimi eşitmirsiniz? Bıraxın məni! Ay qız! Nə qışqırırsan? Səsin özünə xoş gəlir. Onsuz da nə qədər qışqırsan da, burada məndən başqa heç kim yoxdur. Sən heç kim eşitməyəcək. Başa düşdün? Siz kimsiz? Niyə məni bura gətirmişsiniz? Bıraxın məni! Bilmirəm. Mənə heç bir sual vermə. Buna bax. Xahiş edirəm, buraxın məni. Meşədə bir kişi tapmışdı məni. Hardadır o? Sənə dedim ki, bilmirəm. Bircə şey bilirəm. Onu bilirəm ki, birazdan gəlib səni buradan aparacaqlar. Başa düşdün? Aparacaqlar. Kim aparacaq? Kim? Hara? Fərid? Fərid aparacaq? Tanıyırsınız Fəridi? Fərid? Yox, Fərid kimdir ay qız? Nə Fərid? Nəsə sən mənə deyəsən artıq sualları çox verirsən. Mənim başımı xarab elədin. Buna bax. Xahiş edirəm, kömək edin mənə. Baxın, atam varlıdır, imkanlıdır. Ürəyinizdə qədər istəyirsə pul verər. Kimdir ki sənin atan belə mənə pul verir? Hə? Kimdir sənin atan? Atan barədə danış, danış görüm kimin qızısan sən? Atamın adı Mehmetdir. O biz Nesmin iş adamıdır. O bilsə ki, mən sizin əlinizdəyim, sizi tapıb öldürəcək, yaşatmayacaq. Ay qız, mən sənə heç bir kömək eləyə bilmirəm. Başa düşdün, kömək eləyə bilmərəm. Başa düş, məni öldürərlər, öldürərlər məni. Kim? Kim öldürəcək? Siz nə danışırsınız? Bilmirəm. Məni bıraxacaqsınız, yoxsa atam gəlib sizi öldürəcək. Ata, nə olar tap məni, hardasan? Allahım kömək ol. Ata, nə olar tap məni. Alo? Dinləsən sən? Hə, mənəm. Nə olub? Mən vaxt diqqətlə qulaq asdım. Təcili olaraq oradan çıx, tərk elə oranı. Nə?
Biz diğerisi örgene biler. Kaç oradan canını kurtar. Az ne danışırsan? Deli olmuşsun sen. Bes bu kız. Hara kaçım indi mən? Kızı boş ver. Geriyizi örgene biler. Her dosu gelip çıkacaklar. Sen tekillah çık oradan. Hay kız ne danışırsan? Beni zibile saldın. Zibile. Yaxşı, yaxşı. Kaç kapsalar zibile keçersen. İndi yok. Tez canını kurtar. Yaxşı, yaxşı, yaxşı. Hara kalmışım ben? Sen etleri hara yığmışım. Hara yığmışım ben sen etleri. Yoktu burada. Burada yoktu axı. Hayır burada yoktu. Hamı sen etleri. Buradadır. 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 Başımı itirdim onu. Allah. Görürsən də Ayrafı, dünyanın işini bilmək olmur. Atalar yaxşı deyiblər. Elədiyin hər bir hərəkətə görə, o biri dünyada mütləq cavabını verəcəksən. Götürək bizim bu şefin özünü. Vaxtı içən yazıq mələyə qan oddurur. İndi günahlarını yumağa çalışır. Nə olsun, nə faydası var bundan sonra, hə? Sən də elədiklərimə görə az cavab verməmişsən, Arif. O gün də mən zəng eləmişdim. Dilin söz tutmurdu. Deyəsən, çox içmişdi. Eləmə belə şey. Neynim, Ayrafı? Demək asandı. Öz keyfimdən içirəm. Mənə lazımdır bu, ümumiyyətlə. Mən də istəyirəm, normal bir ailəm olsun. Ailəmə başçılıq eləyim. Qızımın yanında olum, atalıq eləyim. Özün yaxşı bilirsən ki, məni bu həyatda yaşadan varlıq qızımdır. Amma neyiniyim? Zalımı qızı Nailə o imkanı mənə vermir. Tərsim biridir. Heç bilmirəm necə edeyim. Qalmışam belə. Ailə mövzusuna toxundum. Çox şərəfli. Çox məsuliyyətli. Çox ağır bir. Mərhələnin başlanğıcıdır ailə məsələsi. Ailə qurmaq, getdim, aldım, gətirdim, bu demək deyil. Ailə sözü o qədər məsuliyyətli bir sözdür ki, bunu insan başa düşdüsə, müdrikliyə doğru hərəkətinin başlanğıcını anlayır və ailə həyatı qurmağa hazır olur. Getdim, əlindən tutdum, gətirdim, toy elədim. Bu ailə qurmaq demək deyil. Hə, Rafu, bəlkə də haqlısan. Sənin sözlərində həqiqət var. Amma fikir vermişəm, axırı vaxtlar çox narahatsan. Nə sözündə deyilsən, onu yaddan çıxarma ki, mən sənin dostunam. Nə kömək lazımdırsa eləyə bilərəm. Sağ ol, Arif. Dəstəyin üçün. Mənim bir 5 dəqiqəli işim var. Dəyim tez qayıdıram. Yaxşı. Gözdə gələcəm. Oldu. Göy göz. Keçən dəfə sənin işini bitirə bilmədim. Bu dəfə mütləq bitirəcəm. Salam xanım. Salam. Üzr istəyirəm, sizdən bir söz soruşmaq olar? Əlbəttə, buyurun. Burada bir xəstə yatırdı. Aha. O xəstə necə oldu? Səhər bir xanım gəlib, xəstəni özü ilə apardı. Oldu. Çox sağ olun. Sağ olun. Bir xanım. Bu 100% arzu olacaq. Şif bu işdən xəbər tutmamış. Gərək mən gözünün axırına çıxım. Eh, arzu, arzu.
Keç içeri. Ben burada gizleneceğim. Bir müddət hə. Sonra çaresine bakarız. İndi ara çok karışıqdır bilirsin. Nazilə ortalıqda yok. Mamet de sen ölüm əmrini verib. Ona göre hiç kim sen sağ olduğunu bilmemeldi. Bir müddət burada kal, sonra ben bir şey fikirleşirim. İşitirsin. İndi aç kapını. İçeride seni gözleyen var. Beni? Seni. Kim gözlüyor? Gide görürsün. Günel. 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 Necəsən? Qorxurdum. Qorxurdum səni görməyə. Qorxurdum səni görməyə. Elə bilirdim ki, köçüb gedəcək bu dünyadan, səni görməyəcəm. Günel, necəsən? Yaxşısan. Günel. Arzu. Görürsən. Görürsən Mabir gibi. Bak bu cansız. Bu... Məxluq öldürmək istəyirdilər. Mən buna görə sənə xəyalət etmiş oldum. Peki Günelimə heç olmasın. Günel. Günel. Bacım mən. Günel. Sağ ol Arzu. Çox sağ ol. Çox sağ ol ki sən mənim Günelimi xilas elədin. Təşəkkür eləyirəm sənə. Bilirəm, Göyöz, bilirəm. O canavarlar bunu anlamazdı. Onların əlindən hər şey gələr. Daha mən səni tək buraxmayacağım. Heç bir sığınacağa getməyəcəksən, eşidirsən. Mənimlə olacaqsan, gül. Sən mən həmişə görəndə gülürsən. Gül. Daha ağlama. Yaxşı. Daha səni tək buraxmayacağım. Arzu. Təşəkkür edirəm sənə. Çox sağ ol. Çox sağ ol. Sən mənim dostumsan Göygöz. Və bu dəyişməzdi. Mən o vaxtdan Günəlisi bura gətirmişəm. Sözün düz özüm dalışmışam ona. Gələ mən sənə telefon verim. Bu telefonla mənə də əlaqə yarat. Bir şey lazım olsa mənə xəbər eləyərsən. Çalış gözə görünmə. Bilirsən ki, mamidən adamları sən axtarır. Bacı qardaş, bir oturun, yaxşı-yaxşı dərdləşin. Heç özümə bağışlaya bilmirəm. Əgər ağsaqqala bir şey olsa, Mamedi öldürəcəm. Bütün sevdiklərim əlimdən alır. Nazanı da bu bəladan qutara bilmədik. Nazana bir şey eləsə, onu mən... Əsas Nazan gülü tapaq,
Onları oradan çıxaraq. Aman şeylər də inşallah yaxşı olar. Bu belə davam eləyə bilməz. Mamede kimsə dayandırmalıdır. Əvvəl-axır onda imperiyası dayanacaq. Mən artıq məcburam. Sonuncu silahımızı Mamedə istifadə edeyim. Elmiran deyirsən, qardaş. Yoxsa bəli, belə getsə, çox qanlar axacaq. Deyirəm, qardaş, bizim axsaqqala halaldır. Gözünü qırpmadan güllənin qabağını tullandı. İndi nə sən, nə də mən yox idim. Haqlısan, bəli. Mən axsaqqala çox güvənirəm. O, mənim bu dünyada ən güvəndiyim adamlardan biridir. İndiki zamana da, qardaş, belə sadiq adamlar azdır. Çox insan görmüşəm. 30 ilini, 40 ilini verib. Axırda da o insan onu arxadan bıçaqlayıb, zərb indirib. Amma axsaqqal bizə tam tərsini sübut elədi. O sübut elədi ki, dost üçün canını da vermək olar. Axsaqqala bir can borcum var. Qardaş, indi nə eləyək? Necə Mamedə cavab verək? Leylanı silah kimi istifadə eləmək olardı, o da belə. Ona görə Mamed rahatdır. O bilir ki, biz Leyla'ya zərər verə bilmərik. Bəli, mən sənə deyəcəm indi nəyinə. Gözlə. Bəli, bəli. Bunu götürürsən, Mamedin adamların bir-birdən deyirsən. Oldu, qardaş. Nigar xanım, sizə pis xəbərim var. Nə olub Leylama? Tapdılar qızımı? Heç nə olmayıb. Hər şey qaydasındadır. Rahat olun. Fərid aparıb Leylanı. Amma Fərid yaxşı olandı. Leyla heç nə eləyəcək deyil. Sadəcə olaraq Mamedi sıxışdırırlar. Mən yenə də qızıma görə çox narahatam. Sən demisən, tapşırmısan onlara. Axtarsınlar qızımı. Lazım olan yerlərə tapşırmışam. Nə lazımdır eləyəcəklər. Bu arada Mamed Nihat'ın məkanına axırın zəfər gedib. Nə deyib, nə deməyib bilmirəm. Bildiyim odur ki, Nihat da özündə sözündə deyil. Nihat kimdir? Nihat Nazan ən güvənli adamıdır. Köhnədən iş birlikləri var. Həm də Mamedlə. O sizə bir xəbər demişdi. O xəbər Mələh əməliyyatdan çıxıbdı. Üzü tam sağalıb. Hər şey qaydasındadır. Görməmişəm, amma eşitdiyimə görə üzü tamamilə sağalıb. Amma yaddaş problemi hələ də qalır. Hə, bax, bu çox pis xəbər oldu. Mamed o qızı mülklərimizə şərik gətirir. Qızımın haqqı olanı o qıza vermək istəyir Mamed. Amma mən buna imkan vermərəm. Qızımın bir qəpiyini belə mələkə verməyəcəm. Bu ola bilməz. Bəs Nazan, o da bizim maniyyədir. Siz bilirsiniz də, Mamed hər şeyini itirsə, o deməkdir ki, Leyla da hər şeyini itiribdir. Bilirəm, Raful, bilirəm. Amma Mamed çox çətin adamdır. Məncə, Mamed Nazanın işinə özü baxacaq. Mamed çox ağıllı, tədbirli və eyni zamanda çox hiyləgər insandır. Heç vaxt özünü heç kimə yem etməz, qorxma. Haqlısınız Nigar xanım.
Mamit bəlkə də Nazanı istirahətə çoxdan yollayıbdı. Qorxma Leyla, mən Nihat bəyəm, Fəridin dostu. Nihat bəy? Mənə köməkliyi xahiş edirəm, Fərid hardadır? Fərid sonuncu dəfə səndə olub. Arda görüşdüz, ara getdiz Fəridlə, mənə bu haqda danış. Bir gün mənə tələsik zəng vurdu, çağırdı, çıxdım. Nə olub Fərid dedim, cavab vermədi. Bilmirəm, mənə qolundan tutdu, gətirdi, atdı. Atamı təqqir elədi, ağzına gələni dedi. Atamı cinayətkar dedi. Amma mən bunu qəbul eləyə bilmərəm. Mənim atam cinayətkar deyil, o mənim qəhrəmanımdır. Onu mənə necə pisləyə bilər? Mən necə inanım? Güya ailəsinin başına oyunlar açıb, atam cinayətkardır. Amma mən inanmıram və bilirəm, atam məni axtarır. Xahiş edirəm, kömək edin. Sən bilmədiyin şeylər var, Leyla. Hamısını öyrənirsən bir-bir. Amma hal-hazırda bizə Fərid lazımdır. Fəridi tapmalıyıq. Axırıncı dəfə Fəridin adamının əlindən qaçdım. Meşədə bilmirəm, nə oldusa huşumu itirdim. Ondan sonra heç nədən xəbərim yoxdur. Fəridi görməmişəm. Haradadır da bilmirəm. Hər şey yaxşı olacaq, Leyla. Darıq. Fərid də tapılacaq. Sən də kömək eləyəcəm. Narahat olma. Xahiş edirəm, mən ailəmi yanına aparım. Atamı görmək istəyirəm, onunla danışmaq istəyirəm. Dur gedək, Leyla. Sən evinə aparım. Alo. Nə oldu? Dediyim elədiniz? Necə? Yarışsaydınız təəccüblənərdim də. Bura bax, siz nə qədər yarıtmaz, fərsiz adamlarsınız. Sizə heç bir iş tapşırılası deyil. Sizə heç bir iş tapşırmaq olmaz. Gələrsən danışarıq. Nihat, Nihat, Nihat. Sən bu dəfə də sıyrıldın. Olsun. Hələ qismətində 5-10 gün yaşamaq var. Yaşa görək nə olur. Yox. Sən əl-ayağa çox dolaşırsan. Sənin ipini özüm kəsəcəm. Kəsəcəm. Bu nə sürpriz, Nigar? Xəbər eləyərdim, qarşılayardım səni. Mamet, qızım hanı? Yol gəlmişsən. Yorulmusan, əyləş, dincəl özünə gəl. Övladımın həyatı təhlükədədir, sən də deyirsən sakitləş. Sən nə cür atasan? Nigar. Mamet, sual verdim sənə. Qızım hanı? Leyla hanı? Sən yenə nə oyunlar çevirirsən? Mən sənə söz demişdim. Demişdim ki, nə iş görürsən gör, sən işə qarışmayacam.
Her şeyi ve göz yumacağım. Tek ki kızıma zarar gelmesin. Her şeyden kızımı uzak tut. Sen bana söz vermiştin, Mamet. Güvercinlerin ne tez haber verip sana? Mamet, ben her şeyi yaxşı bilirim. Nazan'ın kayıtlığını, kızımın ona göre esir götürüldüğünü. Mamet, senin çirkli keçmişin bizim hayatımızı zehirleyip. Sakitleş, əsəbləşmə. Mənim adamlarım şəhərdə axtarış aparırlar. Leyla harda olsa tapacaqlar. Və söz verirəm sənə, əmin ola bilərsən. Nə söz, Mamet, nə söz? Sən verdiyin hansı sözü tutursan ki? Bax, buna görə qızımı bura yollamırdım. Bilirdim, yaxşı bilirdim ki, bir gün nə vaxtsa öz çirkli oyunlarımla qızımın da başını bəlaya salacaqsan. Sən üçün onsuz da fərqi yoxdur. Kimi istəyirsən tapdalayıb keçirsən. Amma mən buna izin verməyəcəm ki, qızımı da özünün çirkli işlərinə alət eləyəsən. Tez bir zamanda qızımı da götürüb çıxıb gedəcəm buradan. Əvvəla səsinin tonunu aşağı sal. Mənim də səbrimin bir həddi var. Hər halda biz evliydik. Ona görə sənin xətrinə dəyən söz demirəm. Amma həddini bil ha. Sən məni məcbur eləmə ki, mən sənə cavab qaytarım. Sənə cavab verim. Dediyim sözlərlə də sənin qəlbini qırım. Bunu eləmə. Mamet, sən artıq neçə illərdir mənim qəlbimi qırmısan. İnan ki, qızımın başına bu hadisə gəlməsəydi, heç ahirətdə də sənlə üz-üzə gəlmək istəməzdim. Tez bir zamanda qızımı da götürüb gedəcəm Londona. Nigar, sən heç dəyişməmsən. Necə vardın, elə də qalmışsan. İstanbul Hospitalın baş sponsorluğu ilə Satılmış Ruhlar serialına baxdınız.